Bismillahirrahmanirrahim. Rabbishrah li sadri ve yessir li emri ve hlul'l'ukdeten min lisani yefqahu kawli. olsun saygı ve değerli aziz seyircilerimiz Türkman Uydu Kanalı'ndan Din ve Toplum programına hoş geldiniz safalar getirdiniz. Bugün peygamber günü saat 5'te tam 5'te biz sizden canlı bir yayındayız. Hər peyğəmbərdə Allah təala ömür qoyduysa bu anda biz sizlərdən canlı bir yayındayıq. Cümə günü ayın saatda, yəni ayın saat 5-də təkrar siz üçün bu proqram iadə olunur. Və hər proqramda da biz bir konunu hazırlayırıq. O konu üzərində konuşma yaparıq. Konuşmanın əsnasında az sonra ekranda çıxan nömrələrə qoşularq. Sayğı və dəqərlə əziz izləcilərimizin hər kimin bir sualı var din xususunda və ya cəmiyyət xususunda biz onun sualını alıb əlimizdəki dəftərdə siz sıralatdırırıq özünə. Proqramın sonunda xidmətində bulunub sorusuna cavab veririz binəllahi təala. Hər şeydən öncə sayğı salamlarımı tüm İslam dünyasına, xüsusilə də Türk dünyasına bu mənbərdən yollaram. Bugünkü konuşmamız olacaqdı. Konumuzun adı vasıta etmə kimi zaman şefaat deyərlər, kimi zaman vasita deyərlər, kimi zaman məhsubiyyət deyərlər və bəzən indi bu ən çox istilahatlarda da bir qismi deyirlər öznafitamin və wow. biz gələğın ilk öncədən vasıta qədiyasını tərif edəgən vasıta deməğnədə məxtə şərən caizdir də vasıta etsin yoxsa yox bəli var bir qismən caizdir, bir qismən caiz dəcə naqsu caizdir onu öyrənək, naqsu caizdir ondan uzaq olağın. Vəstanın anlamağına gəldiksək od ki yardım istəmək av elozatmaq istəmək bir şəxsdən o insanın o şəxsin mansubu var, av qabiliyyət var və istadə qərar, o qərar sahibidir bu əzirdə istadıqı qədi yani ədəbi lisan sənə yardımda buluşsun və istadığı mətlabı edə bilə sən üçün təhqiq etsin. Çünki o mətlab ç səni uyanudadı, o istək səni uyanudadı, yalğız səni odan bitməyəcəkdi. İstər bir dənə yanuda dursun. Və bu insana deyənlər vasit. Biz əvvəlan qonşağın vaslanın kimlər naqız naqızna vaxta cəizdir. Ama ne yazık ki bizim indi bir kısım yerlerimizde, sevaen hukumi yerlerimizde olsun, sevaen ehli yerlerimizde olsun, sevaen ey yerleri diyirse olsun, olsun katibeten demerek ama galibiyel uzma diyebilir. Her bir kadıya hall olunmur illa vasıtayla. Ey hakkı alıva dönmur illa Apsat Absat umurul hayatı. Baxasan istisna özünü bir adamatasın içində illə səndən vasitədir. Hayatımız rehni olduğu bu cüc gündə nə yazuq ki, vasıta əlində. Muamələmiz bitmək üçün və ehtəjatımızı olaşmaq üçün. Dəydığımız da ki, vasitəttən şefaatlər rəsim niyə bir-birindən ahvalı və əsər fərqlidir. ومن مبدأ الواسطة أو وسطان اتندا اختلفت لاروار بعض فريق من واسطة قضية سندا مغالطة ولاشتو توسط إدري بحق أو بغير حق بعلم أو بجهالة بيرفق فريق تا من لاتن شدت لبغلاد واسطان شفاعاتو ne kısma yaradı, ne arkadaşa yaradı, ne bir muhtaca yaradı, ne bir fakirin yanında durdu. Lil ilim vel ittila Rabbil alemin Kur'an-ı Kerim'de sene buyurru diri kapuğu örtmecinen her vakit senden yardım isteyene yardımda bulun ama hak yerine. Çünkü asıl beynen nas en nef'a vel i'ane ve şefa'a. Asıl bu dümün latin için. Ve müsaade etmek, yardım etmek, خدر يدي إيه إيه بالضغوقة دارجة الله تعالى بيورد شنكن بل على الحق ان ده اهم يقسمون رحمة ربك نحن قسمنا بينهم معيشتهم في الحياة الدنيا ورفعنا بعضهم فوق بعض درجات ليتخذ بعضهم بعضا سخرية ورحمة ربك خير مما yığma olun. Özləri Allah Taalanın rəhmətini təqsim edənlər millət əray yerində yoxsa biz təqsim edirik olsun. Yardım edən kimsəni biz dərəcət qaldırırıq, amma yardımımız gərək haqq yerin olsun. Ey Allah Taala yeri-coci milləti yaratdı, bulara hapsinə dərəcət verdi. Buların arı yerində ehtiyacat qoydu bir-birlərinin axınşar. bir kısmına mal verdi, bir kısmına kuvvet verdi, a iş verdi, bir kısmına akıl verdi. Ne için? Hatta bunlar birbirlerini suhriyen asırlar, Suhriyen yok, suhriye istih istihza etmek. Ve innema suhriye yani musakhar olsun özü için işini bitirmek için. Kimi zaman zengine para verdi ama gücü yoktu işlasın işleyende gedir bir ilgi genci getir, işlettir özünü, parasını verir özünü. Bəli, aziz seyircilerimiz, çok özür dileriz e, bu teknik sorunusundan. Bir daha dönük e, durduğumuz yerden, ki buyurduk içinde diyedek, Allah Teala zengini musakhar eder fakir için. Zengin fakire hizmet eder cahidan ve malidan. Fakir de zengine hizmet eder işiden, çabalamağıdan, çobasidan. Bu İslam dininin içinde en büyük menfaat kapsı buna diyorlar. Bunun içinde yani bak kadı kadıyasına geldiyse Allah Teala koydu zengin vasıt olsun fakir rızkı ulaşmağa. E, fakir vasıta olsun zenginin hacatı kaza olmaga Aynen zamanda da insanları birbirine baktırdı. Fisebil bir birbirlerinin işini bitirmek için. Peygamberi akram da sallallahu aleyhi ve aleyhi ve sellem, ne güzel dedi. İşfa'u tu'caru. Şefaat elavun yani durun. Yardım elavun. Ona kanşar Allah Teala size o için acr ve sevap gönderir. Ve vasıta da milletin ara yerinde Çinevatin, ki var kiretçin, var şartçın, var kiretçin gelesen ki... taşasam arvad kişidler, ki sulubler barıştırasın özler. Var ki konşid birbirinden aciz olup, ki arkadaş birbirinden aciz olup, ...babaydan iden oglan arayır acizlik duşup, kızım arayır ne acizlik duşup, baların arayırında tavasut edesen ...fisabil ıslah maka. borçludan borç borçlu'nun arayırında bors sahabidan bors borsla ara yerinde bu kadayalardan sen durasan ıslahat mağabuna diyorlar tavsut vasıta خير وجerekte duran insan bir mevkae əsarı olsun o insanların kalbinde yani mən biliram filan yanda mənim cahım var filan yanda xatırım var qoy bala öz ibaramızdan deyin mənim xatırım istər mənim qəvlimi qırmaz məni sevər mən bunun yanına gedəndən bir tavsut bir qadiyə için E, Gələc o da məni təqdir etsin, Bi Yok, Yok, bir hadd-ül məquul yoxmən zəxət edim üzərinə. Yox bir təsir necə deyər məndən olsun, onu qoysun, haqqından tenazül etsin. Yox. Allah təala da bunu bu qadaaylarda bu qəbul etməz. Bəli, əziz izləyicilərimiz, bir daha üzr diləyirik bu texniki sorununundan. Dəyərli hörmətli seyircilərimiz, dediyimizlər ki Vastat var, xeyirdi. İnsan gəli Sulhçun, için saydığımız qadayaları. Qonşu ara yerində, baba, bacı kardeş ara yerində, arva kişi ara yerində. Var da bir ayrı növ xeyirden, məsələn, mən müdirəm, av mən bir vazifədəyəm, bir mənsubum var, av sahib qararam bir yerde. Gətirirlər bazı əskərə için zeydi, av abaydı. bunun kəfəəti var filan mavduqda. Bağhram da mənim bil fiil dairamda o mövzu ta o şəxsdən bir təqdirəm dairamda xidmət etsin. O kəfaətli olsun. Bunu qəbul etməyim böyük ərhadış gətirdim məmçün bil xüsumum da gəldim. Meydana özüm gətirdim özüm. Bilirəm dairə muhtacdı. Bu şkil vasitələrlə vasitat xeyr deyirlər. Bunda bir müşkələ şəra yoxdu. Məsələn mən müəllifəm, mənim mühəndisim əsükdü aliyyət qismində. bir kısmım var, aliyat kısmı bitirip ve harifti de bu işte. Gerçekten tayin ederim özüm. Bir şarttan tayin ettiğim şahıs olmasın var ondan afdal oturuptu tübekleri. Av ondan daha üskek şahadalı, ondan daha marifatli. Kimseye ben bir zulüm etmeyeyim, kimsenin hakkını yemeyeyim burada. Seyyid vasıtalar odur ki ben yedim bir şahsı getireyim, استاهل داج او بو شخص مثلا اعلی پیستی گاتریم ام این صندوق ادمر اعلی پیستی بو شخص سمعاته پگ داجی ال خیرخزلیقته مشهور دو من گاتریم بونو مشترایات زارینا قوئم مونن مثلا مشهور دو بو شخص مخلص داجی ایشیندا حل حوالا چودو گاتریم بیر یرا قوئم العالم ربطینی حبسینی ازنه ادم یعنی بو سلاشتقмиз بیزی موقاعیمیز ناند و الا نزاها چارجوشتا E, bu nəzaha dairəsi hər fətrədə bir nişim bir şeyi tuturu nişim qabudollu bir məcmuanın üzərinə mən bir xərxuz tutdum şurtayam o xərxuz qonşumdur xusumumdur hər kimimdir mən o xərxuzu caladım getdim ola nədir buna deyələ bu xəşər vəstalardır mən bunu caladım məlaqax getdim özün əyibdir günahdır sən burada ifsad etdiyərsən Sen bilirsen bunun üzerine Rabbil Alemin muhasebe edersen. Bilirsen bir şahsı getirirsen, bir şahsın yerine vasıtayla tayin eden de o ayrı şahsın hakkını yende o. Bilirsen burada günah var oldu. Bilirsen o şahısdan zayı oldu, o şahada sahab oldu. Sen mekanik kısmı istersen daire o da cedi sen bir tek ziraî kısmını getirsen mekanik yerinde tayin etsen özü. O mekanik bitiren de oturup özüye uşağı umut var icar verebilmeler sen burada bu zulümde, bu fesette parmağı var yoksa yok. O insan ne kadar evinde azlık çektiyse, zahmetlik çektiyse, hastalık çektiyse, hapsinde sen müştereksen. Ve aleyhi, kıyamet günü, seni durudandalar Rabbil Alemin'in kanşarında bazı günahlar üstüve yüklene, tecrübe alı seni. sen bu günahı ben iktiraf etmemişim. Tamam diyorlar, ha sen bu günahı iktiraf etmeyeyim sen. Ama sen filanı filan yerine o Filanın haqqıylı indi filan da bu günah bu qovayları çəkdi, bu zəhmətlikləri çəkdi. Biz də onun günahını aldıq səni uzar va atdıq özünə. Fə sən kim bu həyatda, bu dünyada müstəhildir gücünü kaldırsan. Müstəhildir onun içvasıtı etməyi özünən cəhənnəmə girəsən. Kim müstəhildir özündən səni yarın bir gün nənə baba oğ səni çağırılar qiyamət günu Rəbb-ül-aləminin qanşında sənə deyələr evladım. Bir Hasaneye muhtacız. Biz sənə basladıq. Sən udan yorulduq. Sən udan azap çəkdik. Bir tək Hasanə ver bizə qurtarağın. Biz sənə deyəsən nə baba va ağzı açısan deyəsən vallahi afedəs özüm muhtacam Hasanəyə. Sənə baba var, o dünyada bir Hasanə vermisən. Burda nişim bu dünyanın bütün günahını üzərlə və işləyəcəksən. Kimin xatırı için? Hətta deyəsən filan ayı adamdır. Azizim, qardaşım, indi bəle Diyadğmstaçi bir daira da bir adam istiler o adam bəs bir nəətən var onu mən tanınam gətirdim təyin etdim bir buşkiləsi yoxdur bir şərtdən kimsənin haqqını yemədim bir şərtdən kimsəyə zulm etmədim bir şərtdən Allah'a kanşarlığ və isyanlıq etmədim və biz olmaz da zann edəgən anə vasıtalar hapsı haramdır Yani ne yazık ki bir kadıya'ya ulaşmışız. Hatta bakkalımız bakkallığını satanda vasıta yedirir. Bir tanış gelende yanına marazdan verir özüne. Marazdan diyenden bil bilirsiniz. Bakkal ardı edir. Gözelin seçir bu yana düzürü Çirkinini geriye koyur. Bir kısım bakkallar. O bu da haramdı. 50 kere diyemişim bunu. Bir arkadaşı gelende marazdan seçir verir özne. Bir gərib gələndə əlaqanı belə edir doldurur. Aparsa növə aldığı 3 kilo olsa 1,5 kilosu nələr əsəf şədid də atsın. 50 kilo deyirdik babam. Sən indi sən desən mənim zənbim nədir? Məndə alanda, malımda eyvar, xarab var. Baba başdan görsə. O malının xarabını yan elə arabanın bir tərəfinə qoy. Ortasını bir yerə qoy. Əyisini bir yerə qoy. Baba bu buncıyadır, bu buncıyadır, o da buncıyadır. İnan o azgın da istiyanoğlu adamların imkanı yoktu. Geli boyun eğer o azge o azgın da istiyanoğlu. Ama men olmaz burada arz etmişem mevanın en güzelini satandım. Burada yani tavassut te tə ediram. Biz Hindistanlı gış mevzuuna gırağan. Tavassut mevzuuna. Bir arkadaş gelende tanışım da oxusumumdur qahramam. Niçin o bəşərdi? O bir satdığı o insanlar bəşər də digilər. O sənə para verir, o bir insanlar pul verirlər sənə. ona parayla sattı, o bir insanlara sadaka verdi o yüzden. Biz, bazı kahır para alırı, tavassut etmek için para alırı. Bana devlet bir mansub verdi. Bana sahib devlet, devlet beni sahib karar etti bir yerde. Sahib ne oldum bir yerde. Kahıram istiglal edirem, filan kadı yani siz yeridim siz için, gelin bunca para verin. Değerli aziz seyircilerimiz, biz Vaصل vermə məzənə əvvəl kim əziz muhtəram bazı qardaşlarımızdan bir sorusu var. Ekranda gördüyünüz nömrələri araya bilisiz. Soruğunuzu sormaq üçün biz də xidmətinizdə bulunub. Soruunu proqramın sonunda xidmətinizdə bulunub, sorğunuzə cavab verəcəyəm inşallah ta. Və insan gələk bizsin. Bu dünyada kimsə istəhildəci. Mən onun xətir üçün yarın ataşda yanım. Mənə dövlət Fıka edende, sahab karar koya koyanda bir yere bana nece diyer, dedi biz get biz ardı udayık. Demedi git kısımı uta aynela, demedi git konuşu uta Yok, kafu insanları seçerdim, getirdim kafu yerlerde işlettirdim özler. Binlerce insanlar, üsket şahadalar sahabediler, bazarda görsen özler, nişliler. vartsay satırı və var rəcid satırı nə yazır ki? Ayıb da işləməx. O mühim əlasmı yib kimsəyə təkasubunu çıxardır qazanır. Amma ayıb o kimselərdir ki, qalxdılar bişkil insanlara zulm etdilər, bunların yerinə nə haqq yerinə nə haqq insanları gətirdilər, oturdular. Biz indi geçsek İslam'ın başından bu geçen nekabetlerin üç rübünün sebebi bu kabayalardır. Biz şefaati yani vasıtatı sey istihdeme ederiz. Bir sıkı verilende bir kadıyede bize zazayı ediriz sıkanı. Fakirimiz, ben tabi konuşandım, am konuşmuyorum. hapsi milletin üstüne konuşmuyorum. Ama daşaat sahabe kaldırım. Fakirimiz hakkı olaşmır eline. Bazı insanlar nişin özlerini fakir unvanı koyunlar. Fisebil o fakir çıkıdan rızkı da alsınlar. Büyük şahada sahabe pazarda işleri nişin yerine bir tane tayin olup da asla şahadası yoktu. Biz Allah Teala'nı gözümüz ögüne koyduysak Allah'tan korktuysak, Allah için işlediysak, bel hayatta vastaati edebilmesen men'edese nihayen bu astaqad yas hiç men'u olunmaz. Ama kullanna özünü xeyr işdə gələn yanına xüsumudur, qonşu odur, ardaşı odur, əhlə vəsəl. Məsələn mən müdir dairəyəm. Qayd-ı xərfan müdir dairət kəhrəbəyəm. Farzan alə səbilil misal ve benim bir kısımım gelip yanıma menedir oğlumu yanıda təyin elə. Baba baştan gözlerini. Oğlu ne bitiribdi? Vallahi oğlum bitirip bitiribdi. Eydi ben kısmı kahrabanın içinde məsahlıqı ne edim? bir şahsı təyin etmeyeyim, kısım kahraba bitiribdi. Şehadası ixtisası, ixtisasına göre edim. de ixtisasına göre olsun. <laughs> Nedir bu benim Nece diğer kısımımdı kakım edim özne asla şehadasıyla benim vazifemin ey unvan ey salat karabası yoktu. Ben burada başladım zulmetmeğe, ben burada başladım milletin hakkını yemeğe. Ve koy hakiyen kimselerden olmayak. Koyun kimseye zulmetmeyeğin. Dediğimiz ki biz yarın bir gün bir noktaya ulaşırız. Özümüzü günah ehli ederiz. İkinci noktamız vasıta kadıyasını Biz bir dene gelende ya, yanımıza o tavas tutsun, imşağılıktan yok, kuruluktan. Ama ondan utanmamız yerine koyun Rabbil Alebi'nden utanalım. Bu çiğinci nokta, bu him noktadır. Geldiği şahıstan ben utanmayayım, koy Allah Teala'dan utanım. 3. nöqtəyə gələn şəxsi gərək mən bilim bu işin qədəri icad yoxsa yox. Çünki mən bir iş verdiksəm, özü qədərizədiksə mən burada bunun təqatından fazla yüklədim. üzərinə. Vəlay Allahu Taala da bir nəfsi təklif etməz. və sə'alnān fuzlā'o təqātından fuzlā'. 4-cü nöqtə nişim biz. O cimsələr ki gedirlər, vasitə axtarırlar. Nişim biz Bu qədər vasitəyə, diqqətəm mərdiq, filanı tanınan məhsubiyyətə gədirəm, nişin duadan alıxadır. Nişin duayı etməq azdı, əgər gəldisə, bizim doğru bir şəkildə, pəc bir şəkildə qəlbimizdən çıxdısa, məgər Allah Taala-ya şikimiz var. Allah Taala deyir: "Mənə dua edin, mən sizə cavab verərəm." Nişəm biz oturmuyuq duaya da ilahi. Oğlumu görürsən, təxərrüc etdi. İlahi görsen oğlum bazarda çalışır. Şahadası var. Özü merhamatı. Kalbilere rahim koy. İlahi bir ta'yin kapsa aç oğlum belki azad oğlu. Bu şişil dualardan ben kalkım edim. Yok kalkım gedim, tevassut edim. Biz manası Allah Teala'nın kapısını koyduk. O da dua kapısını. Gettik mesullerin kapısını çaldık. Şair de bu hususta buyurudur. La tes'elenne beni Adem'e haceten. وَسَلَّذِي أَبْوَابُهُ لَهْ تُحْجَبُ اللَّهُ يَغْضَبُ أبوابه لا تحجب الله يغضب إن تركت سؤاله وبني آدم حين يسأل يغضب آدم أغلنا وزق حجاته استماجنا استاجنا حجاته او كهيت المس الله تعالى دان حجت استماختان وزق وقزار أما آدم أغلنا قابسن صالديسا قزار bir insan dostu udu, hısımı Biraz Allah Teala temkin edip sen o ala udu, darda adı. Aylığı uval etmir sana. Tamam kardeşim. O yüzden bakasan çiçere gitti, o borcu istedi, baba aylık alandan merim sene. Bir ki verdi sene üçüncüde uzun üzün ağır et sana kaşar. Ama Allah Teala'nın ne kadar kapsında dur, ne kadar kapsını çal, Ha bakarsan sen uzuva yok demez. Hiçbir zaman zaif kula yalvar macinan. Kul zaifti. Kulun elinde bir irada yoktu. İradel kâmine Rabbil aleminin elindedir. İsteyen dev teveccüh eyle Rabbil aleminden iste. Kullardan iste macinan. Değerli aziz seyircilerimiz kısa bir ara veririz. Kısa aradan sonra geçeriz bize ulaşan bacı kardeşlerden gelen mektupların cevabına ve bizden ayrılmamız. Ben aziz seyircilerimiz bir daha hoş geldiniz mektuplar konusuna. Mektuplarımıza geçmemizden önce az Sonra ekranda çıxan nömrəyə canşar bizim şəxsi nömrəmizdir. O nömrəmizi edə bilərsiz. Hər gün səhər 19-dan 12 gün artıya kimi araya bilərsiz. Kim istirsə bizimlə şəxsi və ya birbaşa bir şəkildə əlaqə üçün və bir məktubu var yetirmiri, məsələn, televiziyonda görsün. Edə bilə bu proqrama atsın özünü bu nömrəyə. Biz inşallah xidmətlə bulunub bu sorusuna cavab verəcək bir, bir şərtdən məktubunda kimsəyə dəğilmək olmasın. Geçen programda bir mülahazamız kaldı ona değinmedik. O mülahazamız da budur. O, e, genç yaşında oğlan kızımız evlenende bizlerden vacip üzerimize şaran nene babalar bunların belli olağın evlerin yapmağa biz kızımızı harbe yollamamışıq. Ve oğlumuz suda düşman getirmedik eva. Hətta oğlumuz o tərəf oğlana öyrətsin, belə elə belə elə, bu tərəf qızını öyrətsin, belə elə belə elə. Biz gərək bunların belini tapdığımızın. Avval 5 il çi evlənənin həyatından çox təhlükəlidir. Bu 5 il bir-birlərinə məqiyyət olduysalar, Allah təala səhl etdisə, davam edərlər. Çünki talaq nisbəsinə gələndə ən çox nisbə avval 5 ilin içindədir olub 10 yaşından 20 yaşından sonra 20 ildən sonra yani evlənməkdən amma ən gəlbiyəl uqma o beş mükəddəmanın içindədir. Çünki bunlar iqbal edə bilər bir həyatı hələ bir-birlərini annamayıblar indi. Bir-birinə şərəz olmayıblar. Eudarlıq bilmirlər nədir? Vacib iki tərəfindən əbavası üzərinə bunları ehtiva etsinlər. Yoxdə idiyətsinlər yanlışlıqları üzərinə, yoxdə vəət etsinlər. Oğlum sən erkəksən, gərək biraz qarnı və uc olsun. Qızım sən nə vaxtan vacib üzər və bəlilə bəlilə qızım bir bardaq xudamınca əcər yazılısə üçün tamam həyat zəuviyə yorğunluqdur. Necə sənin üçün yorğunluqdur? Ev işi düşdü zərva, aş etmək, iş etmək, çişücüdə yorğunluqdur. Qacır qavır siz üçün ləqmat ayşı götürüb qazığuza toy çıxır. Necə o vacibin görürsən də vacibu gör. Siz bu amanatı aldığınız üzərinizə yalın nənə baba olusuz, evşaq səhabə olusuz. Bu əl uşaq gərək müşküləli bir ailənin içində törəməsin. Bu nəsəhatları edərəm evladımıza, qızımıza, hətta fi səbil məşaqqillərimiz az olsun. Yox biz bunların tutağını dəstək olağın, məşək müşkülələrini də iditməkdə. Afrah Adnabacımız antika bir sual sorruzdan. Sualındadırı çişimi eşitdim. Bir də nasidən xəyanət yedirmənin telefonunda sələşir, sələşməğini eşitdim. Dr. Stem o şəxs, o arvadki kişi ilə sələhiri, çişimdən bir məbləğ para istədi. Fədər çişim hazırladı, o paranı aparsın, aləsə çevirsin özünə. Diri, mən ön sükütlükdən. Dür mən niyyətim o paranı sükütlükdən apardım. İndi küsümüşəm. Nə nəmiyə undayam, baba miyə undayam. Mən nə yapım? Biz bazumuzadırıq, aldığı bu xutva qəlaətdi. Əvvəla təcəssüs edibsən. Şua Əcinci o paranı aparmağı üzünsüz bir şəkildə qalatdı. Bəli, indi biz bilirik, çox sayda arvadlarımız deyər, "Adam haqqal, sağlığa gözünü bəli etsin, babam, nənəm, bacım." Bir proqramda da deyədi, xüsusəllərindən birisi deyədi, "Kişimin mobilini təfəhhüs edirəm, təcəssüs edirəm." Zənnə dedi, "Xoşlar, ancaq izdəki digər çeşidlə babam, sənin işini əvə problemə gətirsən." İndi erkək qoyduğu yığın qəlat yoldadır. Xəyanət edir. Sen şer'an muhasebe edemezsen muhasebeden muhasebe eden Allah Teala Sen vacibatı nade Vacibatı elacın. O var ki şu var vadi sükütlükten alıptı. Bilmiyorsan sen özünü. Sen, sen burada suuddan da kazandı. Biz indi diyemeyiz erkeklere defa etmeyiz. Ve innema bacılarımızdan ricaen bu talafun murakabı avuz müşkül avuzu eder evde. diyerek o paranı gerek döndüresen kişinin eline bazımıza fırhat diyerek ikinci havlele eğri evve dön. Destek olma o arvad umut var. Kayın arvad da üstür yıksın. Sen burada o arvadın istediğini ulaştırıp özün. Sen, sen yardımcı olma kimseye evu yıkmaya. Evu tut, koyma bu büşküle büyük olsun. Paranı da döndür kişinin eline. Şert yeminde ver özünü Vermezsin o arvadı özünü. Koy size sarf etsin. Siz daha evlatsız bu masrafta. Ala adına kardeşimiz e, Kur'an'a yalan yerde yemin diştim. Çünkü ege gelseydi doğru bir şekilde yemin dişseydim, o yemin diştiğim kazıya sebebine çi şahıs arva çişi birbirinden boşanar. Femen indi ne yapım? Evvelen vacibu zarva istiğfar edesen ve yemin de Kur'an'la olmaz. Yemin oğlunu vallahu ve billah ve tillah bu kelimetlerden alu basasan Kur'an'ın üzerine desən vallahi və billahi və tilab uçkəlimə idan qəsəm olsun vacibü zər və istiqfar edəsən ikinci matul yemin içməğü islah zati bəynimişsə bir işkal şərəi yoxdur və əgər kimsalın haqqını yemaq yoxuysan hiyə məadnabazımızdırı caizdir mənim üçün oğlumun parasından çıxardımdır mən dulam eosofiya dramı özüm ara sırada ehtacı olan oğluma deməksiz parasından çıxardım. Elməndir oğlumun da imkaniyyəti eyidi. Nənə, yani edə bil oğlunun parasından çıxarcsın. Cavazdir Seyidistani nədirə? Eh, Hafizullah Allah hafziyətçin özünü buyur edir, caizdagi sənin üçün elimsiz, yani elbi olmadan parasından çıxardasan. Və vacibdir də oğlanının üzərinə əgər halı məsur isə infaq etsin evan nəs nə və bacı qardaşlarına. Yəni Nece bu şekil buyurur Seyyid. Daha bundan fazla bir hak et diyebileceğim. Fakradine adına kardeşimiz güzel bir sual sorup dedi. Benim kızım büyük oldu. Başladı yazıya çıkmaka. Mesela tevzif oldu. Ben kızım vazife yerine gelir. Erkekten kalkır oturur. Mesela pas kullanır. Avucra kullanır. Mesela kat tuturlar. Ben ne nasihat edim kızıma. Biz buradan bir nasihat vererek Tüm kızlarımıza on nasihat vererek, yox başlanıq qızlar bütün yəziyə çıxan qızlara səvaən təvdifi elində səvaən tələbələr birinci nas hatbız xatunlarımıza qızlarımıza deyirik nərdivanə çıxmağın ardudan bir erkək varisə çıxırsa bəklə o çıxsın anla çıxğınam bu bir nasha şəriətdir ikinci məsadə heç bir zaman min məcənə o məsadədə bir tək erkək varisə yəni yalğız qalma Caizde değil bunu cevaz vermir Şaka etmeyen arkadaşları olan ceddede av bir yerde eşitsin garip kimseler. Hayatında bir yabancı erkekten tokalaş Bir erkekten de konuşan da oy aramızda məsafə qalsın çox yaxın olmayın hər insanla da danışmaq oda və xastanə erkəklərdən bir hədd qoy fazla qoyma hududunu təcavüz etsin üzərvə bir beyuc adam girəndə vəzifə yerində ona ehtiram elə, təqdir elə. Bir muavvıq girəndə işini səhlə etmə. Beyuc adamın təvkir elə özün. Ceddədə olan erçəklər çoxu yabançıdılar. Heç biri baba qardaşı u dəgilər. Cəizdəki səhrunusun onlardan sələşmək. Bir şey aludan düşəndə yerə əcilib qaldırmacınan, oturcunan kaldırdıcınan, kimsə məfatunu və gözü düşməsin. Pasamınən də o xat səyrasına bir səyra tutupsuz, şəxsi həyatının qonularına girib danışmacınan saika əşittirəsən. Umudvar çox insan bu qonuşduğumuz qadiyaları, bu sulukiyətləri deyən şəhaləm bundan qalıb belə şey qalıb bu tekellüfe bak konuşur. Ama bu dinimizdi, doğru dinimizdi. Gerek milletimizi bir daha döndürelim bu mesaren içine, hatta fesat toplumumuz içinde az olsun. Mechul adına kardeşimiz çok incikli bir sual eder. Şimdi bizimle telefonu açtı bize. Yani hatta biz bu insanı ikna ettik ve özümüz de kanaatimiz yok idi ne şekilde ikna edek Bu şahıs şartlanırı nenəsi və iki vacısı əlindən. Dil bunlar öhdəlikdən çıxıblar, yoldan çıxıblar. Müxtasar müfid, vallahi həyəbəsurmanı danışdıqca bu malda. Allah bu şəxsin qəvolinə yardımçısı olsun. Bu şəxs əzmi edib nenə vacısını öldürsün. Çünki dil nə qədər yoldan gəldim, o şəxsi evimizə girir, təhdid edirəm gəmbə yedirən faydə etmir. Bir həddə olaşıb istirdə qatl etsənə nəsin bacısı. Fə biz burdan nənə bacısı əgər bizi dününürsə. Tövbe eləyun dönün Allah təala yəqin şər. Bizdə yox ki müstəmaamızda bə az umurlar dağılıbdı. Arvad çüşünə xəyanət edir, hüccəsi nədir? Gə bahamın şixənət edəsən, vallahi çüşünə nə etməm mermir. Çüşünə məhə aşkım deməri. Çişim mənimlə əvvəlki kimindəcə. Eyib bu bir səbəbdə qoşunsan sən xəyanət edəsən. Ərcac arvadına xəyanət edir. Vallahi şəriə manim ç 4 də nə halal edibdi. Cəbə hamələsən səbh namazını qaxıb qılıbsan. Dinləməs bu cəzbəliyb sizb 4 də nə halal edib Rəbbül aləmin. Qız əcnəbi adamla, gərib adamla sələşir. Həccə Həccas nədə Vallahi bu sekafat bu tatavurdu. Sana Allah bu sekafat bu ben şerhten yazıya çıkım. Kız yoldaşlarıdan erkekler öcünde oynarı. Nişin vallahi bu hayat bitip bitimdi bir şeye değmez. E hayat sana diyedi ki öz tehlikeye at. Geç bu üç günlük dünyada ahiratı uyandır ki ebedil ebed abad kalacaksan. Bu hatunlara diyerek oğluğuz ulaşmıştı bir hadde. üstürdü sizi öldürsün. Biz biraz səbir dedik bacı. Biz e, ümmetmən qardaşımızdır yani vaxt e, ayrı e, bağlantımız olacaqdı. E, son e, həcətimizi burada cisarlıq gələcək bölüm təkmilləyə edərik. İnşallah qardaşımız Əli Hüseynlə də tədvir edərik. Xibra bütün hikməti xibra bir tərəxtə keçəl olandan sonra əlavə verilir.

السلسله <سؤال> الذي يعرف قائلا صاغ الله خرجه قادوز والسلام عليكم ورحمه الله وبركاته